Uzaqda oturmuşam qaranlıq bir yerdə, fikirlərimi hörümçək toru kimi toxuyuram əlimlə. Mən sənətin memarıyam əks bir yolda, tozlu düşüncələrə yeni nəfəs verirəm burada. İnsan seline düşsem boğularam o lildə, otağım tek gəmidir quru qalmış sahildə. Hamı nəfəs alarkən eyni boğaz düyünündən, səhər tüstüdadır gecə küludur şəhərdə. Üstünlüyümü təklikdə görürəm, bahalı bir şərfə bürünüb boğazımı qoruyuram. Qarşımdakı dünyaya uzaqdan baxıram, ekran işığında donmuş solğun simalar görürəm. Əlimdə ruhuma yad bir əşya var, tox qılıram. Mexaniki qırıq saat kimi taqqıldayır, elə bil alovdan çıxmış köhnə paslı bir yükdür. Ruhu muzey vitrinindən çıxan bir heykəldir. Özümü mayak sanıram bu qatıran qaranlıqda, onlar isə sükan itirmiş gəmi kimidir dalğada. Kağızları islanıb karton ilə üzürlər, palçıq bir dibə çökürlər əlacsız əlsiz. Başımı qaldırmıram neon quru sahilimdən, güçlü bir qatorade damırqanlı gözlərimə. Orada gördüyüm vitrindəki alov, mənimlə eyni dildə danışmayan bir əcnəbidir. Dünya şam kimi əriyir damcı damcı ehtiyatla, həyatlarını satır insanlar ucuz motivasiyayla. Zirvel çatmaz bir dağdır kimsenin görmediği, amma bu axmaq səhnə maskalı bir təlhəyi.